Xəbər verdiyimiz kimi, bəstəkar, əməkdar incə sənət kadimi Ruhangiz Qasmovanın cənazəsi Hongkonqdan Bakiyə gətirilib. Onunla vidala mərasimi bu gün 13:00-dan 16:00-a dek Təzəpirməscidə keçirilir. Vidala mərasimində ailə üzvləri ilə yanaşı bir çox tanınmış şəxslər də iştirak edirlər. Xəzər televiziyasının rəhbəri Murad Dadaşov bəstəkarla bağlı fikirlərini bölüşüb. O, Ruhangiz xanımla qohum olduqlarını qeyd edib. Sizə bir sir açım. Biz həm qohum, həm də qonşu sayılırıq. Ruhangiz xanımın həyat yoldaşı Vasif müəllim mənim həyat yoldaşım ilə qohumdur. Ruhəngiz xanım çox gözəl bir insan idi. O sona qədər həyat yoldaşına sadiq idi. Mən Ruhəngiz xanımın yeni ulduz layihəsinə gəlməyini hər zaman dəstəkləmişəm. Allah ona rəhmət eləsin. Qeyd edək ki, Ruhəngiz Qasımova 82 yaşında Hongkonqda vəfat edib. O Yasamal qəbir sanlığındakı ailə məzarlığında dəfn ediləcək.